Biz bu verilişleri sosyal şebekelerde paylaşan kimin bir grup insan var ki onlar ben bilirim kimlerdi. Azerbaycan'ı sevmeyen insanlardı. Onlar Azerbaycan'ın uğrunu sevmeyen insanlardı. O dəqiqə yazdılar, hə bunlar artık İrəvan alırlar, bunlar artık Zengezur alırlar. Bu bilerekten bizim əleyhimizə işleyen insanlardı. Bilirsiniz o vətənini sevən, Azerbaycan'ı sevən, məsələnin dərkinin insan heç vaxt o cür yazmaz. Bu aydın məsələdir. Və onların da bəziləri onların da o küyünə gedir, açıq deyək. Ama bu küyün karşısını alması için bizim efirlerimizde, bizim sosyal şebekelerimizde, İrəvan ve onun bölgelerine bağlı vaxtdaşlıq danışmaq yok. Sözün əsli mənasında dengeləmək məsələsi var. Çok güzel bir sözdür o. Həqiqətən gözü ve kulağı dengeləməliyik biz bu adlarla, bak, bu terminlerle, bu sözlerle, bu faktlarla. Ve biz bunu hərəmiz hansı sahəni biliriksə, biri Facebook'da, biri YouTube'da, başka birisi Instagram'da, niye de yok? Niye Kazakistan ve Kazak xalqı öz tarixinin yeni təqdimatını TikTok üzerinden eləyir? Baxın, TikTok'da Qazaqların elədiklərini həqiqətən mən onu yüksək qiymətləndirirəm. Həm Turan təbliğ olunur, həm Böyük Qazaqstan ideyası təbliğ olunur, türkçülük təbliğ olunur. Biz də bax, bu sahələrdə də mütləq silah atmalıyıq. Siz demişkən, artıq muzeylər dövrü də biraz geridə qaldı. Tamam, fərqli bir virtual muzey dövrü başlayıbdır. Və bizim də əlimizdə kifayət qədər sənədimiz, sübutumuz, dəlilimiz, mənbəmiz və üstəlik bu günlərin şahidləri hələ sağdılar. Sizin hər biriniz bu, sağsız və bunu öz gözünüzdən görübsünüz. Heç kimə heç nə danışmaq, öz tarihini herkes danışsa, bu en güzel sübut olar. Qərbi Azərbaycan ve İrəvanla bağlı bizim mövqeyimiz ve siyasetimiz bəllidir. Tariximizdir, haqqımızdır, mədəniyyətimizdir ve bütün Azərbaycanın bir parçasıdır. Biz ora dönüşü bugündən başlamalıyıq. Belki de dünenden başlamalıydı. Aslında başlamışıq. Qarabağımızın azad olunması elə Böyük Azərbaycana gedən əsas yollardan biridir. Və biz bu yolun astanasındayıq, başlanğıcındayıq. Ama ilk növbədə şuurlarımızda, içimizdə bax, Qərbi Azərbaycan və orada olan mahalların hər biri haqqında bir fərqli düşə yaratmalıyıq. Biz özümüz öz gerçəyimizi çatdırmalıyıq. Gerçəyimizi dəqiq bilib, mükəmməl öyrənib, mükəmməl tərzdə və müasir dildə çatdırmağı da bacarmalıyıq. Görüşərik.